Əlbabadır da, saxtakarına bunlar da alət eləmək istəyir. Deməli, şey... Bizim... Olar. Olur bəy. Temur, qələl yana düzdür, yoxsa? 33 saylı Xəxay 1-ci seçki dairəsindən deputatlığa namizədlər. Zəlim xan Məmmətli, qeyd alınmış namizədlər, Əhəd Məmmətli, Ruslan İzzətli, Nişabı xanım Sadıqlı. Birgə mətbuat konferansını keçirmək qərarına gəldik. Niyə görə? Təbii ki, burada... Təbii ki, burada ciddi şəkildə qanun pozulmuşdur. Namizəd müraciətin eləsindir. Müraciət eləyən ciddi şəkildə qanun pozulmuşlar baş verdi. Və bu qanun pozulmuşları seçilməkdir. Bizim bəyanatımız nədən ibarətdir? Qoy qısaq onu deyəcək ki, dairə seçki komissiyası, məntəqə seçki komissiyaları... Qanun pozulmuruq. Burada gəliş-gediş yolu bağlayırsınız. Pozulmuruq. Mən namizədirəm. Namizədsiniz, namizədirəm. Mənim toxunmazlığım var. Müraciət edək. Get-getitmək olmaz. Burada get-getitmək olmaz. Hələ fikirdir, bir belə adamı yığmışsınız. İnsanların gəliş-getitmək yığmışsınız. İnsanların burada gəliş-getitmək, nə maliyyətlik görəsiniz. İnsanlar narahatdır. Dünəndən mənə 10-18-ci zəng edib ağlayır ki, yenə bu Hüseyin Bala Mirələmovu seçmişlər. Xayiş edirəm, xayiş edirəm. Bizim hüququmuzdur bu. İddiamız var. İddia ilə yazılı surətdə müraciət edir. Biz burada bəyanatımızı okuyacaq. Mərkəz seçki komissiyası, dairə seçki komissiyası, əfəndim. Dairə seçki komissiyası qaydada pozulur. Asayişin keşiyindəyik, biz asayişin keşiyindəyik burada, asayişin keşiyindəyik. Bu da insanların gediş-gəlişli yoludur. Gördüm, orada yer var. Xayiş edirəm, buranı tərk edirəm. Xayiş edirəm, xayiş edirəm. Deməli, mən bir bəyanatı okuyacağım, bizə də xayiş edirəm. Birinci, 9 saylı, bu ayın 9-unda keçirilmiş seçkilər demokratik hesab olunması. Hüseyin Balan Mirələmovun seçkisi saxta hesab olunması və dairənin məhçilərin qəbul olunması Mərkəz Seçki Komissiyasından tələb olunsun. Dövlət başçısı müvafiq qurumların diqqətini bu dairədə baş verən və Azərbaycan dövlətçiliyinə ciddi xəyanət olduğu qeyd olunsun və o cümlədən Dairə Seçki Komissiyası və Mərkəz Seçki Komissiyası seçki saxtalarında iştirak edənlərin cəzalandırılması tələb olunsun, onların aşkarlanması tələb olunsun. Bu bizim bəyanatımızdır. Xahiş edirəm, uzaqlaşdırın. Başınız xarab olur, o əsli. Dəlisinizsiniz. Havalan bu şey deyəcəksiniz. Sizin haqqınıza payına qərar verə bilər. Namizədə turaq var, ona başqara. Yola bağlamıyor. Yola bağlamıyor.
Qardaşlıq hüququ pozulur. Prezidentin qərarlarına qarşı çıxmayın. Namizədə toxunmaq olmaz. Siz toxunmaq olmaz. Biz onlara müraciət elədik ki, yolu bağlandı. Paşanın yolu bağlandı. Onların gəlişini bəyanatımızı verdik. Hörmətli mətbuat işçilərsən, görürsünüz ki, yolu bağlandı. Yolu bağlamaz. Yolu bağlamaz. Yolu bağlamaz. Hadi özünüz gətir çıxart. Yolu təzik göstərməyin. Təzik göstərmə. Yolu ortasına siz gətir çıxart. Bizə yəni kişi bizə. Yolu boşalt. Yolu boşalt. Yolu boşalt. Yolu boşalt. Ay kişi başa düşürsən sən gətirsən məni bura. Kömrən çıxıram yolun ortasına. Əziz məhbaşlıqlar, biz etirazımızı etdik. Normalda biz gəldik, bəyanatımızı oxumalıydıq. Dinç, sivil qaydada. Baş prokuror bizə qərarı yalnız baş prokuror sanksiyalarımızı saxlaya bilərlər. Çünki millət vəkilinə namizəd şəxs deputat qədər toxunmazlığı var. Konstitusiya Məhkəməsi, Milli Məclisin tərkibini təsdiq edənə qədər. Biz də SSK-nın qərarını etiraz eləmək üçün gəlmişik. MSK-yə də müraciət eləyəcəyik. Amma çox təəssüf ki, bunlar da bura alət elədilər. Bunların çoxu bəlkə akademiyanı qurtarmalıydılar. Amma bunlar hüquqi pozdu. Çox təəssüf ki, bu Əlibaba Əskərov, Bayramov özünün saxtakarlığına bunlar da alət etdi. Avropa Məhkəməsi iki dəfə qərar verib bu dairə haqqında. Hərəkətimizin qanun əsasını deməyə. Bu birbaşa qanun pozuntusudur. Qanun pozuntusudur, birbaşa qanun pozuntusudur. Onların ixtiyarı yoxdur. Mən xahiş edirəm, hər kəs də. Namizədi bir nəfs edirəm, xəbəriniz var. Mən gedəcəm oraya, mən gedirəm. Uzaqlaş burdan. Namizədi çıxart gedin. Gel o namizədi bölmədən çıxart, mən uzaqlaşacağım. Get o namizədi gətir bura. Siz qanun pozursunuz. Apar, mən də apar. Mən gedirəm namizədin yanına. Gəl. Get. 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 Mənim dostumu saxlamışsan sən. Əhəd Məmmədlini. Niyə apardınız? Uzaqlaşın, boşaldın. Boşaldın ya. Yalnız boşaldın. Get boşaldın buranı. Halbuki prokuror sanksiyası olmadan heç kəs namizədə toxunmaz. Namizədə toxunmaq ehtiyacı yoxdur. Bu ölkədə o da pozulur. Boşaldın. Xahiş edirəm. Adamın boşaldılmasını istəyirsənsə zəng elə Əhəd gətirsin də biz gedək. Əhəd gətirsin. Boşaldın. Əhədi gətirsin, qanı boşaldın. Mən sizdən xahiş edirəm, onu saxlaya bilməzsiniz. Siz burada olacaq. Əgər toxuna bilməzsiniz. Sən niyə isən mən haranı oxumuşam, niyə? Siz qanunu pozursunuz. Qanunu pozmuram. Sən qanunu öyrədə bilməzsən. Mən öyrədirəm qanunu. Sən qanunu bilsən gəlib burada cəmiyyətin yolunu bağlamazsan. Yolu bağlayırsan burada. İnsanlar gedə bilmir. Rahatlığın pozulur. Sən nə başlayırsan? Ay gəlmə verəcəklər, gəlmə. Biz yalnız öz etirazımızı bildirirdik seçkidə keçən saxtakarlığa qarşı. Amma gördünüz ki, bu polislər bizim başımıza nə oyun gətirdilər. Bu cür dövləti idarə eləmək olmaz. Bu xunta rejimidir, nədir bəyən belə? Saxlanılar kimlərdir indi? Saxlanılar Əhəd Məmmədli ilə Ruslan İzzətli ikisini apardılar. Yəni, insanlar bəyəm etiraz eləyə bilməzlər. Biz bəyəm azad demokratik zahirən dövlətdə yaşamırıq. Apardığımız hər ikisi namizəd. Gedin, desə yaşlı təsadüf. Gedin də. Gedin də, yol boru gedin də. Necə nəfərdir? Yığışmayın da bura, xahiş edirəm bura. Yığış, siz yığışırsınız, yığışmayın da burada. Mən təklif edirəm burada. Ay durmuşam. Allah Allah ev yığmasın sənə. Biziz gətirdik. Yəni heç gələ bilmirsiniz. Polislər bunu əsas gətirir. Sadəcə olaraq nə olur? Azərbaycan dövlətçiliyi üçün qəsdlər var. Cənab prezidentin nəzərinə çatdırdı ki, qəsdlər var. Saxtakarlıqlar var. Arxadan islahat xəttini vuran böyük cinayətkar qüvvə var. Bu polisi mən günahkar saymıram. Belə göstəriş verilibdir. Bunları da icra eləməlidirlər. Onları da bu işlərə qoşurlar. Onları da bu çirkin içinə bulaşdırmaq istəyirlər. Çox acı, çox acı. Cənab prezident, sənin komandan sənə xəyanət eləyir. Bu dövlətə xəyanət eləyir. Azərbaycan bayrağına ləkədirlər bunlar.
Bunları durdurun. Ya durdurun ya durduracağız. İki tane yoldan biridir. Oldu Hüseyin Hamza mətbuat işləri təşəkkür edirik çox sağ olun. Kimlər apardılar? Əhəd apardı. Ruslan. Has göstərmə apardılar məlumatlar. İndi bilmər yəqin bu öyrənər. İndi səfər apardılar. Namizədlər hansı bölmə yaparmısınız? Namizədlər hansı bölmə yaparmısınız? Qaplaşdır. Uzaklaştırın bunları. Biz lalıq, həm körüq, həm də ki lalıq. Boşaltdırın bunları. Namizədləri hansı bölmə yaparmışsınız? 34. bölmə. 34. bölmə. 34. bölmə. Hanı Zəlim xan bəyim. Hə, gedirik, gedirik. 34. bölmə. Gedirik. 34. gəlin, oturun. Gəl. Gəl, Anar, gəl. Gedirsən? Get. İki yanı Krajdanski dedim sənəd təqdim edin. Sənəd də belə təqdim eləmədim. İndi rəis də muavinə verir, üzr istəyir, sizə böyük hörmətimiz var, çıxın gedin. Mərkəzi seçki komissiyası bir saxtakarlıq keçirir. Bizim buradakı dairə seçki komissiyası bilirsiniz. Biz ona saxtakarı öz yanımızdan demirik. Avropa Məhkəməsinin qərarıyla deyirik. Yəni Avropa Məhkəməsinin qərarıyla bu adam dövləti 60-70 bin manat cərimələndirir. Eynən də. Biz gəldik dairə seçki komissiyası qabağına növbəti saxtakarlığa etiraz edirik. Nə baş verdi? Əlbaba Bayramov yenə qaçdı. Bu çevriki polisi tökdülər bura ki, bizim qabağımızı alsınlar. Bunlar da qanunu pozdular. Bizim hər bir namizədi millət vəkilinin hüquqi qədər toxunulmazlığı var. Bizi yalnız o vaxt həbs edib və saxlaya bilərlər ki, baş prokuror sanksiya versin. Baş prokurorun sanksiyasından sonra Mərkəzi Seçki Komissiyası bizim namizədliyimizi ləğv edir, ondan sonra bizi saxlaya bilərlər. Yoxsa bunlar bizi, Əhəd bəyi, məni, Nüşabə xanımı post patrola salıb gətiriblər bura. Bu qanunsuzluqdur, bu dövlətin adına, hüququn adına biabırçılıqdır. Və belə elədiklərinə görə dövlətimizi düşür. Yoxsa deyirlər ki, Avropa bizi tənqid edir. Avropa bizi sevmir, Amerika bizi sevmir. Belə niyə sevsin sizi? Siz birbaşa hüququ pozursunuz. Bizim dirənişimiz davam edəcək. Biz tələb edirik ki, 33 saylı Xətai 1-ci seçki dairəsindən nəticələr ləğv edilsin. Çünki bu biabırçılıqdır. Düşünün, 17 saylı seçki dairəsindən mənə gəlib 27 səs, MSK şişirdib rəqəmlər, eriyib 51 səs. Və yaxud da filan yerdə mən almışam 60 səs, adamlar mənə şəkil göndərir, bültenin şəkilir. Mənə yazdılar 3 səs. Niyə? Çünki səhər saat 10-da Mərkəzi Seçki Komissiyası açıqlama verib ki, 33 saylı Xətai 1-ci seçki dairəsinə 5000-dən çox seçici gəlib. Bizdə də saat 3-ə qədər bütün məntəqə sədrlərinin videosu var, müsahibəsi var. Demiş ki, nə qədər seçici gəlib? Deyir 40 nəfər, 50 nəfər. Toplam bu dairəyə 1500-1000 nəfər seçici gəlib saat 7-yə qədər. Bunlar da bunu biabırçılıq örtmək üçün şişirdiblər. Hətta elə namizəd var ki, onun məntəqələrdə onun adına səs çıxmayıb. Amma mən MSK-nın protokoluna baxıram, onun adına 40 səs, 50 səs, 60 səs çıxır. Çünki bu bir topa bir saxtakarlıqdır. Elə məntəqələr var idi ki, ümumiyyətlə məntəqə bağlandı, səs sayılmadı, baş görətədi. Bizim o video faktımız da var. Və bunlar orada futbol maçı keçirdi. Elə məntəqə var ki, yoxa çıxdı. 6 saylı məntəqədə ümumiyyətlə protokol olmadı. Bizim müşahidəçə dedilər ki, güya məntəqəni ləğv edəcəyik. Bu biabırçılıq növbəti dəfə Azərbaycan dövlətinin adına bir ləkədir. Əgər siz bu köhnələri yenidən parlamentə göndərəcəkdinizsə, 48 milyon yarım seçkiyə niyə pul ayırırdınız? Özün buraxmışları niyə təzən deputat təyin etdiniz? Biz buna etiraz edirik. Susmayacaq. Polis töhmələr, nətəkülər töhmələr. Biz haqqımızı istəyirik. Çünki bizim, mən çox üzr istəyirəm. 34 saylı polis bölməz. Bizim susmaq haqqımız da yoxdur. Çünki biz hər birimiz öz seçicimizə demişik ki, siz gəlin səs verin, biz sizin səsinizin arxasında duracağıq. Biz sizin səsinizi müdafiə eləyəcəyik. Bax, bugün biz həmin o vəzifəmizi icra edirik. Biz onların səsi uğrunda mübarizə aparırıq. Yəni, bu qədər, inanın ki, seçicilər hər dəfə deyirdilər ki, çox biri bir çox maraqlı bir şey dedi. Dedi, nə qədər biz qutuya qızıl gül atacağız, oradan tikan çıxacaq. Bəsdirində bu insanları niyə mənəviyyatını qırırsınız? Amerikanın 16-cı prezidenti Lincoln deyir ki, bir xalqı uzun müddət adlatmaq olmaz. Mümkün deyil bu. Əvvəl-axır xalq öz haqqını tələb eləyəcək. İndi hələ biz seçicilərimizə müraciət eləmirik. Dünəndən telefon zəngləri dayanmır. Hamı bir-bir zəng eləyib narahatlığını bildirir. Yəni bu cür qalmayacaq. Mütləq biz o dairədən seçkiləri ləğv elətdirəcəyik. 33 saylı 1-ci Xətai seçki dairəsindən seçkilərin nəticəsini ləğv elətdirəcəyik.
Məzahir Pənahova burdan xəbərdarlıq eləyirik. Əgər belə olmasa, bu səfər xalq öz səsindən ötürü duracaq ayağa. Nə qədər onlar durmayıb, siz bunu qanuni yolla həll edin. Elə bir təsəvvür yaranmasın ki, biz öz dairəmiz üçün çalışırıq. Yəni, burada məsələ 33 bütün Azərbaycanda, Azərbaycanda bütün 33-dür. Biz digər namizədlərə çağırıq ki, belə sivil formada müqavimət göstərsinlər. Bildiyi göstərsinlər ki, bu yavrusuqla son qoysa. İndi mən şəxsən özümdən danışıram, yəqin dostlarımız elə. Yaxşı ki, belə bir parlament biz qutudan çıxmadıq. Elə bu parlamentdə Hüseyin Balalar qutudan çıxmağa layiqdir. Nəticələri nə üçün çalışırsınız? Söhbət tək nəticələri, mən bütün digər dairələrdə də bütün namizədləri çağırıram, bizi kimi sivil formada müqavimət göstərsinlər, bu biabırçılığa son qoyulsun. Nəticələr qoyulunda olsun, mən skeptikəm, mən inanmıram ki, hansısa nəticələr ləğv olunacaq. Amma ən az bir vətəndaş həmrəyliyi, bir namizəd həmrəyliyi qoymaq lazımdır ki, ortaya ki, gələn dəfə bu biabırçılıqlar olanı bir daha fikirləşsinlər. Amma yenə deyirəm, elə yaxşı ki, bu qutudan biz çıxmadıq. Belə bir yavrucu parlamentə elə Hüseyin Balalar, hadilər layiqdir, iqballar layiqdir çıxmadıq. Bilirsiniz, söhbət onlar şeydən öndə bizim seçiciyə verdiyimiz sözümüz durur. Yəni seçici görsün ki, biz sözümüzün arxasındayıq, biz sözümüzün arxasında olan insanlarıq. Söz verdik və sona qədər mübarizəmizi davam etdirəcəyik.